Salam hörmətli tamaşaçılar. Dojon televiziyasının efirində interaktiv verilişidir. Mən isə onun aparıcısı Nino Vartapedyaniyəm. Axşamınız xeyir. Erkən evlilik bu bizim bugünkü verilişimizin mövzusudur. Xatırladım ki, bizim bu veriliş birlikdə gender bərabərliyi naminə adlı layihə çərçivəsində həyata keçirilir. Verilişi Borjomun mətbuat mərkəzi Amerikanın Milli Demokrat İnstitutunun maliyyə dəstəyi ilə həyata keçirir. Bugünkü verilişimizin qonaqları isə bunlardır. Ginekoloq Zeynəb Leguishvili, psixoloq Manana Nadiradze və Borjomun Təhsil Ehtiyat Mərkəzinin rəhbəri İzolda Lomidzədir. Həmçinin verilişə qoşularaq bizim suallarımızı gender üzrə mütəxəssis Nona Samxaradze cavablandıracaq. O Marneoli'də Demokrat Qadınlar Cəmiyyətində çalışır. Hər birinizi tək-tək salamlayıram və studiyamıza gəldiyiniz üçün, verilişimizə də iştirak elədiyiniz üçün təşəkkürümü bildirirəm. Erkən evlilik elə bir mövzudur ki, bu mövzuda bir fikir mövcud deyil. Əhalinin əksəriyyəti onu mənfi dəyərləndirir. Bir hissəsi isə bunu xoş xəbər kimi dəyərləndirir. Hər iki hal əlbəttə ki, fərdidir, heç kəsin işinə qarışmaq olmaz. Amma biz bugün həmin sözü gedən mövzunu düzgün müqayisə etməliyik, müzakirə etməliyik. Erkən evliliyin nə dərəcədə tez-tez baş verməsini və ölkəmiz qarşısında nə dərəcədə problemli mövzu kimi durduğunu araşdırmalıyıq. Amma biz müzakirəyə başlamazdan əvvəl gələn BMT-nin araşdırmalarının nəticələrini dinləyək. Bu araşdırma 2012-ci ildə hazırlandı. Gəlin, erkən yaşda evlənənlər və onların təhsili statistikasına nəzər salaq. Həmçinin yerli sakinlərin fikirlərini də dinləyək. Görək, ən yaxşı ailə qurmaq üçün ən yaxşı yaş hansı yaşdır? Süjeti izləyək. Gürcüstanın Vətəndaş Kodeksinin 1108-ci maddəsinə əsasən ailə qurmaq üçün 18 yaş tərtib edilib. Amma istisna hallarda 16 yaşdan da nikaha girmək yol verilir. Amma 16 yaşdan ailə qurmaq üçün valideynlərin yaxud səlahiyyətli şəxslərin icazəsi olmalıdır. Valideynlər razı olmazsa, ailə qurmaq istəyən şəxs məhkəməyə müraciət edərək icazə ala bilər. BMT fondu tərəfindən 2012-ci ildə aparılan araşdırmalara əsasən ailə quranların sayı 30.412 nəfərdir. Buradan 4.137 qadın, yəni ümumi sayın 14%-i 16-dan 19 yaş arasında ailə qurub. Eyni yaşda kişilərin isə 3%-i ailə qurublar. Ailə qurmaq üçün ən yaxşı yaş hansıdır? Bizim sorğuladığımız insanların fikirləri bu suala belə fikirləri var. Mən düşünürəm ki, həm qız, həm də oğlan 25 yaşda ailə qurmalıdır. Həmin müddətdə sən insan kimi yetişmiş olursan, həm də təhsil almış olursan və artıq sənin əlində bir peşən var və həyatda nə istədiyini bilirsən. Qız 18 yaşdan sonra ailə qurmalıdır. Oğlanlarsa 20-22 yaşdan sonra ailə qursunlar. Mən belə düşünürəm. 25-dən 33-34 yaşa qədər ailə qurmaq olar. Həmin dövrdə daha yaxşı, həyatın çətinliklərini daha yaxşı analiz etmiş olarlar. O yaşdan sonra isə artıq gec ola bilər ailə qurmaq. 24-25 yaş normaldır. Qız 25 yaşda, oğlan isə 30 yaşda ailə qursa yaxşıdır. Qız 23 yaşda ailə qursa yaxşıdır, oğlan isə 27. 23 yaşda qız artıq yetkin olmuş olur və nə istədiyini bilir. Artıq 16 yaşda deyil. Yəni ki, 16 yaşda ailə qurub, artıq uşaqlarım var və ailəmdə problemlərim var demirsən. Oğlan da universiteti bitirmiş olur, əlində işi olur və nə etmək istədiyini, cavabdehliyi hissi olur. Qız yəqin ki, 20-dən 23 yaşa qədər, elə oğlanlar da həmin dövrdə ailə qursalar yaxşıdır. 25-dən 28-30 yaşa dək ailə qursunlar. Qızlar üçün məncə 25-26 yaş uyğundur. Oğlanlar isə 27-28-30 yaşda ola bilər. Həmin dövrdə artıq qız da, oğlan da 7 yaşda olmuş olurlar. 25 yaşda oğlan, 23 yaşda isə qız ailə qurmalıdır. Oğlan 25 yaşda olanda artıq bakalavr səviyyəsini də təhsil bitirmiş olur. Qız da eyni və ikisi də işləyə bilərlər. İdeal yaş kimi 18 yaş yəqin ki, belə dəqiq müəyyənləşdirə bilmirəm.
Əsas odur, insanlar bir-birlərini başa düşsünlər və yaşın heç bir fərqi yoxdur. BMT fondu tərəfindən aparılan araşdırmaya əsasən, 15-dən 19 yaşa dək ailə qurmuş insanlar arasında təhsil səviyyəsi bu cürdür. Bu yaşlar arasında ailə qurmuşların 34%-ı yalnız ibtidai sinifi bitiriblər. Natamam yaxud tamam təhsilini orta məktəbə bitirmiş insanlar isə 7%-dir. 49,1%-nin isə heç bir təhsili yoxdur. Oğlanlar barədə bu yaşlar arasında heç bir məlumat yoxdur. Biz efirə qayıtdıq. Xatırladım ki, siz interaktiv verilişinə baxırsınız. Biz bugün erkən evliliklər barədə söhbət aparırıq. Biz tərəfdən sorğulanan respondentlərin müsahiblərin əksəriyyəti ailə qurmağın orta yaşı kimi 25-26 yaşı qeyd etdilər. Manana xanım, bəs necə düşünürsünüz? Gənclər hansı yaşda ailə qurmaq üçün hazır olarlar və bunun səbəbi nədir? Gələcəyini tərtib elə proqramı barədə danışdı. O deyir ki, sözü gedən proqram üzrə bir neçə yenilik var. Belə ki, torpaq sahəsinin həcmi 1 hektar olan fermer də bu proqrama qatıla bilər. Gələcəyini tərtib elə proqramı ilə fermerlərə imkan verilir ki, alma və armud da əkərlər. Proqram əhalidə maraq yaradıb. Gələcəyini tərtib elə adlı dövlət proqramında bölgədən bildirilən iradlar nəticəsində dəyişikliklər oldu. Belə ki, əvvəl fermer bu proqrama qoşulması üçün ən az 5 hektarı olmalı idi. İndi isə bu şərt 1 hektarı təşkil edir. İndi çox illik ağaclar 1 hektara da əkilə bilər. Bölgəmizdə alma və armud üçün güzəştlər yox idi, amma indi var. Kənd Təsərrüfatı Nazirliyinin bölgəmizdəki nümayəndələri bizimlə görüşə gəlmişdilər. Onlar gələcəyini tərtib elə proqramı barədə danışdılar. Kənd nümayəndələrinə ətraflı məlumat çatdırdılar ki, yeniliklər kənd əhalisinə də aydın olsun. Əhali gələcəyini tərtib elə proqramını tanımalıdır. Ondan bəhrələnməlidirlər. Bu istiqamətdə inkişaf getməsini istəyir. Qaçağan kəndində suvarma sistemi ilə bağlı maneələr var. İnsanlar daha da çox su tələb edirlər. Kaspi və Qori rayonlarında bələdiyyə əhalini suvarma suyu ilə təmin etmək üçün büdcədən elektrik enerjisinə pul ayırır. Borular və sistem işlərini şirkətin özü yoluna qoyur. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdır. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Gələcəyini tərtib elə proqramı barədə danışdı. O deyir ki, sözü gedən proqram üzrə bir neçə yenilik var. Belə ki, torpaq sahəsinin həcmi 1 hektar olan fermer də bu proqrama qatıla bilər. Gələcəyini tərtib elə proqramı ilə fermerlərə imkan verilir ki, alma və armud da əkərlər. Proqram əhalidə maraq yaradıb. Gələcəyini tərtib elə adlı dövlət proqramında bölgədən bildirilən iradlar nəticəsində dəyişiklik oldu. Belə ki, əvvəl fermerin bu proqrama qoşulması üçün ən az 5 hektarı olmalı idi. İndi isə bu şərt 1 hektarı təşkil edir. İndi çox illik ağaclar 1 hektara da əkilə bilər. Bölgəmizdə alma və armud üçün güzəştlər yox idi, amma indi var. Kənd Təsərrüfatı Nazirliyinin bölgəmizdəki nümayəndələri bizimlə görüşə gəlmişdilər. Onlar gələcəyini tərtib elə proqramı barədə danışdılar. Kənd nümayəndələrinə ətraflı məlumat çatdırdılar ki, yeniliklər kənd əhalisinə də aydın olsun. Əhali gələcəyini tərtib elə proqramını tanımalıdır. Ondan bəhrələnməlidirlər. Böyük kəndlərini suvarma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq. Amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi
sadece ödemeye müqavilə bağlamır. Su pulu vermek istemirler. Bölgede su varma suyundan yararlanan əhalinin 95%'nin Azərbaycanlı olduğuna göre su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ile bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salar. Siz de eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini su varma suyu ile təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq. Amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödəməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə su varma suyundan yararlanan əhalinin 95%'nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Siz də eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini su varma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq. Amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödəməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə su varma suyundan yararlanan əhalinin 95%'nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Assosiasiyası və Bərabər Real Dəyişikliklər üçün adlı layihə dəstək olur. Layihə könüllülər tərəfindən planlaşdırılıb. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Burdan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Bu istiqamətdə inkişaf getməsini istəyir. Qaçağan kəndində su varma sistemi ilə bağlı maneələr var. İnsanlar daha da çox su tələb edirlər. Kaspi və Qori rayonlarında bələdiyyə əhalini su varma suyu ilə təmin etmək üçün büdcədən elektrik enerjisinə pul ayırır. Borular və sistem işlərini şirkətin özü yoluna qoyur. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Burdan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Bəli, həqiqətən də hazırda mən Nona xanıma sualla müraciət edəcəm. Nona xanım, nə deyə bilərsən? Marneoli'də erkən yaşda ailə quranların sayı nə dərəcədə çoxdur? Oğlanlar və qızlar hansı yaşda ailə qururlar? Və eyni zamanda ötən illərə nisbətən göstəricilər necədir? Artıq artdı yoxsa azaldı? Çox təşəkkür edirəm ki, verilişə məni də dəvət etmişsiniz. Mən təəssüf edirəm ki, Kvemokarti bələdiyyələrində bu məsələ ilə maraqlanmırlar. Gürcüstanda belə qəbul edilir ki, bu problemi yalnız Marneulini narahat edir. Çox təəssüf edirəm ki, bunu dövlət səviyyəsində bir problem kimi, ölkənin problemi kimi qəbul etmirlər. Mən qeyd eləmək istəyirəm ki, Marneulidə çox tez-tez baş verir erkən yaşda ailə qurmalar və deyə bilərəm ki, fövqəladə haldır artıq bizim burada vəziyyət. Təəssüf ki,
bizim hakimiyyət nə səbəblər barədə, nə də nəticələr barədə araşdırmalar aparmır, statistika hazırlamır. Təəssüf ki, biz milli dərəcədə, milli səviyyədə bu haqda məlumatımız yoxdur əlimizdə. Hər bir bölgədə bu problem mövcuddur. Kaxetin özündə, Samegrelu'da. Yaxşı olar ki, əsasən də diqqət Kömokartliyə, Acaraya və Kaxetə yönləndirilə. Çox qızlar 8-9-cu sinifdən məktəbi tərk edir. Əgər araşdırmalar aparsalar, mən cavab deyəm ki, tam əminliklə qeyd edirəm ki, vəziyyət çox çətin olacaq, çox çətin. Çox pis nəticələr əldə edəcəklər bununla bağlı. Direktorların, məktəb direktorlarının özləri də başa düşmək istəmirlər ki, körpələr məktəblərini ailə qurmaq üçün tərk edirlər. Çünki uşağın valideynləri ərzə ilə direktora müraciət edirlər ki, övladımızı məktəbdən çıxardırıq. Və heç kim araşdırmır ki, valideyn bu ərzəni niyə yazıb. Kənddə əlbəttə hamı bilir ki, ya nişanlanıbdır bu qız, yaxud da ailə qrupdur. Amma bu mövzuda heç kim danışmır, məktəbin direktoru toya hazırlaşır, kəndin müvəkkili də yaxşı süfrə üçün hazırlaşır. Bir ay əvvəl başıma gələn hadisəni sizə danışmaq istəyirəm. Televiziyalardan biri çəkilişlə maraqlandı və mən onlara kömək etdim. 3 məktəbə müraciət elədik. 3 məktəb, 3 kəndin ictimai məktəbində olduq. Mənim özüm də məhdəl qaldım. Mənim özüm Marneuli sakiniyəm və bu məsələ üzrə araşdırmalar aparmışam. Bu hadisə mənim üçün heç də yad deyildi, amma mən də məhdəl qaldım. Təəccübləndim. Nümunə kimi deyim ki, 2 gənc qız var idi. 18-9 sinif idilər. Nişanlı idilər və 2 aya toylar olmalı idi. Direktor və müəllimlər bu haqda kirmiş danışırlar, pıçıldayırlar. Direktorun otağına gedərsənsə, o direktorun yaxını ilə birlikdə ora gedərsənsə, onda səninlə açıq danışırlar. Birincisi, statistika problemi mövcuddur bizdə, ikincisi, araşdırmalar aparılmır. Yalnız 3 məktəbə getdik və 7 hadisə ilə qarşılaşdıq biz. Artıq ailə qurmuş və uşaqları dünyaya gəlmiş insanlar da çox idi. Erkən yaşda. Biz çalışırdıq ki, bu 7 nəfərin toyunu təxirə sala bilək və biz onlara qanunu pozduqlarını dedik və bundan sonra bir neçəsi toyu təxirə saldı. Aprelin 1-dən yeni qanun qüvvəyə mindi, qeydiyyatdan keçməmiş nikah belə qanun pozuntusu hesab olunur və 2-dən 5 ilə dək həbs cəzası gözləyir. Bu 7 nəfərin adı və fəmili yayıldı və polis işə başladı. Artıq nikahda olan insanları da polis çağırdı və böyük problemlər yarandı. Biz əlbəttə belə hadisələrin qarşısını almaq istəyirik. Məqsədimiz insanları polisə təhvil vermək deyil. Bir çox cinayətlər aşkara çıxa bilər, belə araşdırmalar aparılsa, az yaşlı uşağa qarşı təzyiq, seksual təzyiq kimi cinayətlər ola bilər. Bu 3 kənddə bizim vasitəmizlə bu 7 nəfərin adı və fəmili məlum oldu. Polis bu işə qarışdı və kənddə insanlar qorxmağa başladılar, çəkinməyə başladılar və başa düşdülər ki, bu cinayət işidir və başladılar toyları təxirə salmağa və gözləyirlər ki, qızın 16 yaşı tamam olsun və ərə versinlər. Amma 3 kənddən ibarət deyil ki, Marneuli. Marneuli'də 70-dən çox kənd var. Bu problem həm də Qardabanda var, Bolnisdə, Dumanisdə var. Əgər Kvemokardiyyədən danışırıqsa, bu bələdiyyələrdə bu problem var. Və biz ilk növbədə razılaşmalıyıq ki, bu faktları necə araşdırmalıyıq? Mən qeyd eləmək istəyirəm ki, Marneuli'də çox tez-tez baş verir erkən yaşda ailə qurmalar və deyə bilərəm ki, fövqəladə haldır artıq bizim burada vəziyyət. Təəssüf ki, bizim hakimiyyət nə səbəblər barədə, nə də nəticələr barədə araşdırmalar aparmır, statistika hazırlamır. Təəssüf ki, biz milli dərəcədə, milli səviyyədə bu haqda məlumatımız yoxdur əlimizdə.
Əgər Kvemokarid'dan danışırıqsa, bu bələdiyyələrdə bu problem var. Və biz ilk növbədə razılaşmalıyıq ki, bu faktları necə araşdırmalıyıq. Amma 3 kənddən ibarət deyil ki, Marneoli. Marneoli'də 70-dən çox kənd var. Bu problem həm də Qardabanda var, Bolnisdə, Dmanisdə var. Əgər Kvemokarid'dan danışırıqsa, bu bələdiyyələrdə bu problem var. Və biz ilk növbədə razılaşmalıyıq ki, bu faktları necə araşdırmalıyıq. Erkən yaşda ailə quranlar niyə erkən yaşda ailə qurmaq problemdir? Biz bu sualı küçədə vətəndaşlara da verdik. Gəlin onların fikirlərini dinləyək və sonra söhbətimizi davam etdirək. Ailə quranların özündə yaranır bu problem. Çünki yaşam üçün imkanları yoxdur, iş yerləri yoxdur, kəndlilərin əksəriyyəti işsizdir. Yalnız təqaüdlə də yaşamaq olmur. Tez boşanmalar baş verir, çünki ailə qurmaq üçün hazır deyirlər. Çox ailələr buna görə dağılır, ona görə də mən fikirləşirəm ki, gözləmək lazımdır. Çünki biraz illər keçməlidir, insan yetişməlidir. Erkən yaşda evlilik çox az vaxtlarda, az hallarda özünü doğruldur, əgər həqiqi məhəbbət mövcuddursa. Həm də yaşlıların dəstəyinə ehtiyacları var. Erkən evlilik bir ilk növbədə sağlamlığa problem yaradır. Çünki 14-16 yaşda ailə qurmaq məsləhət görülmür. Erkən yaşda uşaq dünyaya gətirmək böyük problemdir. İnsanın sağlamlığına zərər vurur. Əgər əmək qoymayıbsansa, həyatda təhsil almayıbsansa, nəyəsə nail olmayıbsansa, 17-18 yaşda ailə qurmaq çox ağılsız bir fikirdir. İlk növbədə özlərini sağlamlığına təhlükə yaradır, sonra da öz evladlarının. Nə qızın iş yeri yoxdur, nə də oğlan işləmir və ona görə də fikir ayrılıqları yaranır. Problemlər həyatla bağlıdır, həyatın çətinliklərinə tab gətirə bilmirlər. Orqanizm hələ yetişmiş olmur. Nə oğlanın, nə də qızın orqanizmi yetişmiş olmur erkən yaşda ailə quran zaman. Əgər uşaqsansa, demək uşaqsan və ailə qurmaq üçün hazır deyilsən. İlk baxışdan sevirlər, ailə qururlar və sonra ailənin daxilinə girəndə problemləri görürlər və dayanmaq istəmirlər, boşanırlar. Onların yaşları azdır, nə istədiklərini bilmirlər, tamamilə başqa şeylər barədə fikirləşirlər. Ona görə də mübahisələri yaranır, dalaşırlar. Həm ailə qurmağa tez qərar verirlər, asan qərar verirlər, sonra da boşanmağa asan qərar verirlər. Ona görə də mübahisələri yaranır, dalaşırlar. Həm ailə qurmağa tez qərar verirlər, asan qərar verirlər, sonra da boşanmağa asan qərar verirlər. Nə oğlanın, nə də qızın orqanizmi yetişmiş olmur erkən yaşda ailə quran zaman. Asosiasiyası və bərabər real dəyişikliklər üçün adlı layihə dəstək olur. Layihə könüllülər tərəfindən planlaşdırılıb. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Burdan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. İmtihanın 3-cü mərhələsini, iş görüşməsini bu həftə təşkil edəcək. Bizimlə söhbət zamanı inzibati xidmətin rəhbəri deyir ki, icra hakimiyyəti 99 mövqə üzrə müsabiqə elan edib. Namizədlər 3-cü mərhələni keçməlidirlər. Sözlərinə görə imtihanın ilk mərhələsini 779 nəfər keçib. Müsabiqənin son mərhələsində cəmi 61 namizəd iştirak eləyəcək. Sentyabr ayında müsabiqə elan elədi. 39 nəfər işə qəbul olunmalıdır. Hər bir mövqənin öz təşkilləşmə şərtləri var. Vaxt da qoyulubdur. HR saytı vasitəsilə insanlar qeydiyyatdan keçdilər. 779 nəfər ərizə daxil edib. İkinci mərhəliyə 269 nəfər keçdi. Milli İmtihan Mərkəzi test hazırladı. Üçüncü mərhələyə
61 nəfər ərizə daxil edib. Qanunla imtihan komissiyası imtihanın 3-cü mərhələsini noyabrın sonuna dək bitirməlidir. Təmənnasız aksiya keçirməyi planlaşdırır. Bu barədə noyabrın 9-unda icra hakimiyyəti əməkdaşlarının iclasında məlum oldu. Aksiya çərçivəsində göz müayinələri aparılacaq, elə yerindəcə göz əməliyyatları olacaq. Sözü gedən aksiya əsasən təqaüdçülər və sosial az təminatlılar üçün nəzərdə tutulub. Xatırladaq ki, ötən həftə onkoloji xəstələr üçün aksiya təşkil olunmuşdu. Ötən həftə Tiflisdən həkimlər xərçəngdən əziyyət çəkənləri müayinə eləmək məqsədi ilə bura gəlmişdilər. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Onkoloji xəstələr üçün aksiya təşkil olunmuşdu. Mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Onkoloji xəstələr üçün aksiya təşkil olunmuşdu. Ötən həftə Tiflisdən həkimlər xərçəngdən əziyyət çəkənləri müayinə eləmək məqsədi ilə bura gəlmişdilər. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Əməkdaşlarının ənənəvi iclası baş tutdu. İclasda ilk növbədə icra başçısı, xidmət rəhbərləri və kənd nümayəndələri servis mərkəzinin rəhbərinə bələdiyyədə elektrik enerjisi ilə bağlı problemlər barədə məlumat verdi.
edildiler. Şirketin nümayəndəsi gələcək planları barədə də danışdı. Onun sözlərinə görə servis mərkəzi bu yöndə aktiv işlər görür. Yüksək təzyiqli elektrik dirəyi torpağa sökənib, insanlar ona əl də vura bilirlər. Çox təhlükəlidir. Bir ay əvvəl bu barədə servis mərkəzinə ərizə yazdıq, amma bir nəticə verməyib. Bilirsiniz, bu barədə bizə məlumat çatmayıb. Biz kənd əhalisini nəzərə alaraq məsələni yoluna qoyacağıq. Bir neçə ay əvvəl elektrik enerjisi şirkətinə iki elektrik dirəyinin dəyişdirilməsinin vacib olduğunu dedim. O üzr istəyərək yaxın günlərdə problemin aradan qalxacağını bildirdi. Problemlər əsasən sayğacların quraşdırılmadığı kəndlərdə baş verir. Daimi qəza halları aradan qaldırılır. Həm nəftilləri, həm də dirəkləri dəyişirik. Amma işlərimiz miqyaslı deyil, hər şeyə zaman lazımdır. Elektrik enerjisi məsələsi ilə bağlı kənd nümayəndələri məlumat verdilər. Şirkətin nümayəndəsi isə məsələnin həll ediləcəyini bildirdi. Bilirsiniz, bu barədə bizə məlumat çatmayıb. Biz kənd əhalisini nəzərə alaraq məsələni yoluna qoyacağıq. Bir neçə ay əvvəl elektrik enerjisi şirkətinə iki elektrik dirəyinin dəyişdirilməsinin vacib olduğunu dedim. O üzr istəyərək yaxın günlərdə problemin aradan qalxacağını bildirdi. Biz kənd əhalisini nəzərə alaraq məsələni yoluna qoyacağıq. Bir neçə ay əvvəl elektrik enerjisi şirkətinə iki elektrik dirəyinin dəyişdirilməsinin vacib olduğunu dedim. O üzr istəyərək yaxın günlərdə problemin aradan qalxacağını bildirdi. Həm nəftilləri, həm də dirəkləri dəyişirik. Amma işlərimiz miqyaslı deyil, hər şeyə zaman lazımdır. Elektrik enerjisi məsələsi ilə bağlı kənd nümayəndələri məlumat verdilər. Şirkətin nümayəndəsi isə məsələnin həll ediləcəyini bildirdi. Əməkdaşlarının iclasında məlum oldu. Aksiya çərçivəsində göz müayinələri aparılacaq, elə yerindəcə göz əməliyyatları olacaq. Sözü gedən aksiya əsasən təqaüdçülər və sosial az təminatlılar üçün nəzərdə tutulub. Xatırladaq ki, ötən həftə onkoloji xəstələr üçün aksiya təşkil olunmuşdu. Ötən həftə Tiflisdən həkimlər xərçəngdən əziyyət çəkənləri müayinə eləmək məqsədi ilə bura gəlmişdilər. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Ötən həftə Tiflisdən həkimlər xərçəngdən əziyyət çəkənləri müayinə eləmək məqsədi ilə bura gəlmişdilər. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Assosiasiyası və Bərabər Real Dəyişikliklər üçün adlı layihə dəstək olur. Layihə könüllülər tərəfindən planlaşdırılıb. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin
yetkililerin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Bölgəsində ən prioritetli məsələ suvarma suyudur. Kənd Təsərrüfatı Nazirliyi bu bölgədə bu istiqamətdə inkişaf getməsini istəyir. Qaçağan kəndində suvarma sistemi ilə bağlı maniyələr var. İnsanlar daha da çox su tələb edirlər. Kaspi və Qori rayonlarında bələdiyyə əhalini suvarma suyu ilə təmin etmək üçün büdcədən elektrik enerjisinə pul ayırır. Borular və sistem işlərini şirkətin özü yoluna qoyur. Siz də eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini suvarma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq, amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödəməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə suvarma suyundan yararlanan əhalinin 95%-nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Siz də eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini suvarma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq, amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödəməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə suvarma suyundan yararlanan əhalinin 95%-nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Siz də eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini suvarma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq, amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödəməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə suvarma suyundan yararlanan əhalinin 95%-nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Assosiasiyası və Bərabər Real Dəyişikliklər üçün adlı layihə dəstək olur. Layihə könüllülər tərəfindən planlaşdırılıb. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Bu istiqamətdə inkişaf getməsini istəyir. Qaçağan kəndində suvarma sistemi ilə bağlı maniyələr var. İnsanlar daha da çox su tələb edirlər. Kaspi və Qori rayonlarında bələdiyyə əhalini suvarma suyu ilə təmin etmək üçün büdcədən elektrik enerjisinə pul ayırır. Borular və sistem işlərini şirkətin özü yoluna qoyur. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdir
təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelərini ifadə etdirməlidirlər. Gələcəyini tərtib elə proqramı barədə danışdı. O deyir ki, sözü gedən proqram üzrə bir neçə yenilik var. Belə ki, torpaq sahəsinin həcmi 1 hektar olan fermer də bu proqrama qatıla bilər. Gələcəyini tərtib elə proqramı ilə fermerlərə imkan verilir ki, alma və armud da əkələr. Proqram əhalidə maraq yaradıb. Gələcəyini tərtib elə adlı dövlət proqramında bölgədən bildirilən iradlar nəticəsində dəyişikliklər oldu. Belə ki, əvvəl fermerin bu proqrama qoşulması üçün ən az 5 hektarı olmalı idi. İndi isə bu şərt 1 hektarı təşkil edir. İndi çox illik ağaclar 1 hektara da əkilə bilər. Bölgəmizdə alma və armud üçün güzəştlər yox idi, amma indi var. Kənd Təsərrüfatı Nazirliyinin bölgəmizdəki nümayəndələri bizimlə görüşə gəlmişdilər. Onlar gələcəyini tərtib ilə proqramı barədə danışdılar. Kənd nümayəndələrinə ətraflı məlumat çatdırdılar ki, yeniliklər kənd əhalisinə də aydın olsun. Əhali gələcəyini tərtib ilə proqramını tanımalıdır, ondan bəhrələnməlidirlər. Böyük kəndlərini suvarma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq, amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödənməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə suvarma suyundan yararlanan əhalinin 95%-nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Siz də eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini suvarma suyu ilə təmin edin. Su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq, amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödənməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə suvarma suyundan yararlanan əhalinin 95%-nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Siz də eyni hərəkəti edə bilərsiniz. Böyük kəndlərini suvarma suyu ilə təmin edən su elektrik stansiyaları Energetika Nazirliyinin balansındadır. Biz məsələni həll edirik, yoluna qoyuruq, amma əhalidən pul yığmaq çətindir. Su pulu ödəmək istəmirlər. 380 min lari su pulu borcu yığılıb. Tamarisdə Svanların yaşadığı məntəqədə traktor lazım idi. Bizim traktor olsa da məntəqə vergi ödənməyə müqavilə bağlamır. Su pulu vermək istəmirlər. Bölgədə suvarma suyundan yararlanan əhalinin 95%-nin Azərbaycanlı olduğuna görə su pulu toplayan da Azərbaycanlını təyin elədik. Həmin əməkdaş su ilə bağlı məlumatı Azərbaycanlılara daha yaxşı başa salacaq. Aksiya təşkil elədilər. Göz həkimləri də indi fəaldılar. Əhaliyə məlumat yayırıq ki, pulsuz gözlərini müayinədən keçirə bilərlər. Əvvəlcə aksiya qrafiki tutulacaq. İlk gün harada, növbəti gün harada keçiriləcəyi məlum olacaq. Tamaşaçılara məsləhət görürəm ki, bu aksiyaya qatılsınlar. Noyabrın 20-sində isə daşınan xəstəxana bölgəmizə gələcək. Əməliyyat üçün də onların şəraitləri olacaq. Mən də fürsətdən istifadə edərək bütün mərkəzlərə, tibb mərkəzlərinə dərin təşəkkürümü bildirirəm ki, əhalinin qayğısına qalırlar. Assosiasiyası və Bərabər Real Dəyişikliklər üçün adlı layihə dəstək olur. Layihə könüllülər tərəfindən planlaşdırılıb. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə
toplaşarak burada yer alırlar. Aksiya təşkilatçılarına ve iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Yerli hakimiyyətin borcudur ki, fiziki məhdudiyyətli şəxslərə dəstək olsunlar. Onlar da cəmiyyətə inteqrasiya olmalıdır, işlə təmin olunmalıdırlar. Daim öz mövqelerini ifadə etdirməlidirlər. Bu istiqamətdə inkişaf getməsini istəyir. Qaçağan kəndində su varma sistemi ilə bağlı maniyələr var. İnsanlar daha da çox su tələb edirlər. Kaspi və Qori rayonlarında bələdiyyə əhalini suvarma suyu ilə təmin etmək üçün büdcədən elektrik enerjisinə pul ayırır. Borular və sistem işlərini şirkətin özü yoluna qoyur. Öncə könüllülük mədəniyyətini tanıtmaq ideyamız var idi. Sonra isə mətbəənin mövcud olma ideyası yarandı. Bu layihə həm də fiziki məhdudiyyətli şəxslərə yardım etməyi nəzərdə tutur. Buradan irəli gələrək mətbəə yaratdıq, xeyriyyə tədbiri təşkil elədik. Tədbir çox təqdirə layiqdir. Şadam ki, gənclərimiz bir yerə toplaşaraq burada yer alırlar. Aksiya təşkilatçılarına və iştirakçılarına dərin təşəkkürümü bildirirəm. Bununla da bizim interaktiv verilişimiz sona çatdı. Hər bir qonağa verilişdə iştirak etdiklərinə görə dərin təşəkkürümü bildirirəm. Xatırladım ki, bu interaktiv verilişidir. Biz bugün erkən evlilik barədə mübahisələr apardıq, müzakirələr apardıq. Veriliş birlikdə gender bərabərliyi naminə proqramı layihəsi çərçivəsində həyata keçirilir. Onu qeyri-hökumət təşkilatı Samsıq Cavahitiyanın Mətbuat Mərkəzi həyata keçirir. Layihəni isə Amerikanın Milli Demokratiya İnstitutu NDI maliyyələşdirir. Gələn görüşədək sizinlə ayrılıram. Sağlıqla qalın.